Hər birinizə salam. Bugün Riyaziyyat 8-ci sinif dərsliyindən qalmışdıq 183, səhifə 183-də. Biz 7-ci tapşırığa qədər yazdıq. 8, 9, 10, 11, 12, 12-ci tapşırıqlar qalmışdı. İndi davam edək 8-ci tapşırıqdan yazmağa. Yazıram 8-ci tapşırığı. A bəndi. Və 1-ci. Modulda 2P çıxılsın 8 bölünsün 4. Böyük bərabərdir 9. Uşaqlar, böyük bərabərdir 9 olduğuna görə yazırıq 2P çıxılsın 8 bölünsün 4. Bir dəfə böyük bərabərdir 9 və 2P çıxılsın 8 bölünsün 4. Kiçik bərabərdir mənfi 9-dan. İndi hər tərəfi 4-ə vursaq 2P çıxılsın 8 böyük bərabərdir 36 olacaq. Birisindən əcün məxrəcdən azad etmək üçün vururuq 4-ə. Sonra 2P çıxılsın 8 36 oldu. Sonra yazırıq 2P, hər tərəfə 8 əlavə edirik. Ya da 8-i keçirib belə nəcür istəsiz. P böyük bərabərdir 44-ü bölü 2-yə 22. Burada baxaq 2P çıxılsın 8 hər tərəfi vuraq 4-ə. Kiçik bərabərdir mənfi 36. Sonra 2P hər tərəfə 8 əlavə edək ya da mənfi 8-i keçirə bu tərəf olacaq mənfi 28. P kiçik bərabərdir mənfi 14. İndi yerlik çatmadı deyə buradan silirəm, buradan yazaq. Deməli, A, X modulu kes böyükdür A olduğuna görə yazırıq, qeyd edək nöqtələri, mənfi 14 və 22. Deməli, P böyükdür 22-dən, kiçikdir, mənfi 14-dən kiçiklər. Yəni, 22-dən böyüklər, mənfi 14-dən kiçiklər. Bu zaman mənfi sonsuzluqdan, mənfi 14-ə qədər, gördüyünüz kimi nöqtə kimi qeyd etdim, 22-dən müsbət sonsuzluğa qədər. Sonra birincini yazdıq. Keçək 8-cinin ikincisinə. İkinci. Sorun modulda 7S üstə gəlsin 3. Bölünsün 2. Kiçik bərabərdir mənfi 5. Bu boş çoxluqdur. Nə üçün? Həlli yoxdur. Biz bilirdik ki, modul 2 böyük bərabər olmalıdır 0-dan. Yəni, mənfidən kiçiklər, məsələn, modulda, burada modulda mənfi 5-dən kiçik, məsələn, yəni mənfi 5-in özünə bərabər alına bilməz. Mənfi 10 alına bilməz. Ancaq müsbət ədədlər alınmalıdır. Ona görə bu boş çoxluqdur, həlli yoxdur. Yazıq 3-cünü. 3-cü. Üçüncü, 2J üstə gəlsin 3, bölünsün 2 modulda, böyükdür, mənfi 7. Böyükdür olduğuna görə yazırıq. Yazırıq. 2J üstə gəlsin 3, bölünsün 2, böyükdür, mənfi 7 və 2J üstə gəlsin 3, bölünsün 2, kiçikdir 7-dən. Hər tərəfə vursaq 2-yə, 2J üstə gəlsin 3, böyükdür, mənfi 14, 2J. Böyükdür, 3 keçirsək bir tərəfə mənfi 17 deyəcək. J böyükdür, mənfi 17-nin 2-yə bölsə 8,5 mənfi 8,5 düşəcək. Burada 2J üstə gəlsin 3, hər tərəfə vuraq 2-yə kiçikdir 14. Sonra 2J kiçikdir 11, J kiçikdir 5,5. Bunu yuxarıda yazaq. Mənfi 8,5-i qeyd edək və 5,5-i. Deməli, 5,5-dən kiçiklər. Aha, 2 dəqiqə. Aha, 5,5-dən kiçiklər və mənfi 8,5-dən böyüklər. Uşaqlar, burada biz gördük ki, bizim əvvəlcə bərabərsizliyimiz 2 modulda. 2 böyükdür A
Bu şəkildəydi. Biz bilirik ki, başdan dedik, modulda x böyükdür a bərabərsizliyində biz birləşməsini götürürük. Bu zaman bunun həlli olacaq mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. Yəni bütün ədədlər bunu ödür. Elə başdan heç həll etməmişdə birbaşa yaza bilərdik. Biraz həll edin. Vaxtımızı uzatdıq. Yəni həll etməmişdə bunu ikinci tapşırıqda yazmışdıq bu cür. İkinci tapşırığın J bəndi də ilə buna aid idi. İkinci tapşırığın J bəndini yazdıq. Ona baxa bilərsiniz. Biz həll edərək özümüzə biraz uzun yoluna getdik. Sonra baxaq dördüncüyə. Dördüncüdə. Modulda mənfi 6 R çıxılsın 4. Kiçikdir 8. Kiçikdir 8 olduğu üçün mənfi 6 R çıxılsın 4. Kiçikdir 8 böyükdür mənfi 8'dən. Mənfi 6 R kiçikdir. Hər tərəfə 4 əlavə etsək. 12. 5. Mənfi kiçikdir 12'dən və böyükdür mənfi 4'dən. Çünki hər tərəfə 4 əlavə etdikdə mənfi 8 ilə 4 eləyəcək mənfi 4. Sonra da hər tərəf böləyik mənfi 6'ya. Mənfi 6'ya bölsə bilirsiniz ki, işarə dəyişir. Çünki mənfiyə bölürük. Burada düşəcək mənfi 2. Burada düşəcək müsbət 6'da. Müsbət deyib mənfi yazırıq. 6'da 4. Sonra indi biz bunu istəsək kiçikdir. 8 olduğu üçün biz bunu belə yazaq. Mənfi 2. 6'da 4. Yəni kəsişməsi götürülür. Cavab mənfi 2. 6'da 4 olur. Daha sonra yazaq 5-cini. 5-cidə. Modulda mənfi 3P çıxılsın 7 böyükdür 5. Deməli, böyükdür 5 olduğuna görə yazırıq mənfi 3P çıxılsın 7 böyükdür 5 və mənfi 3P çıxılsın 7 kiçikdir mənfi 5. Hər birini ayrıqda həll edək. Mənfi 3P 7-dən keçirək bu tərəf olacaq. Mənfi 7-dən keçirsək bərabərliyin bərabərsizliyin sağ tərəfi nə olacaq? Müsbət 12. P kiçikdir. Çünki mənfiyə bölürük. Mənfi 4. Mənfi 3P olacaq. Keçirsək 2. Bilirsiniz ki, bu müsbət olur. Müsbət 7. Mənfi 5 müsbət 2-dir. P böyükdür. İşarə dəyişir. Mənfi 3-dən 2. İndi qeyd edək mənfi 4 daha soldadır. Mənfi 4 və mənfi 3-dən 2. Və mənfi 4-dən kiçiklər 3-də 2-dən böyüklər. Yazırıq mənfi sonsuzluqdan mənfi 4-ə qədər mənfi 3-də 2-dən müsbət sonsuzluğa qədər. Yazaq 6-cını. Altıncı deməli. Altıncıya baxaq. Modulda mənfi h üstə gəlsin 1,5. Kiçikdir 3. Kiçikdir 3 olduğu üçün yazırıq. Mənfi h üstə gəlsin 1,5. Kiçikdir 3. Böyükdür mənfi 3. Mənfi h-ı saxlayaq. Hər tərəfə 1,5 əlavə etsək. Daha düz 1,5 çıxsaq. Olacaq 1,5, mənfi 4,5. Sonra bölürük, hər tərəf ya vuraq, ya böləyik, vuraq. Hər tərəfi vuraq mənfi 1-ə. Mənfi 1-ə vursaq, yəni bu haşı müsbət etmək üçün o zaman işarələr dəyişir. 1,5 olur, burası müsbət 4,5 olur. Sonra qeyd edək mənfi 1,5-i və 4,5-i. Bunların aralığında olacaq mənfi 1,5 və 4,5. Uşaqlar, biz burada üçüncüdə əslində səhv yazmamışıq. Sadəcə olaraq biz uzun yolla getdik
Mən istəyərdim onu bir də izah edim sizə. 2 J üstə gəlsin 3. Əslində səhv yazmamışıq dediyimizdə. Sadəcə birbaşa baxa bilərik. Yəni burada nə deməkdir? Bu modulun içərisi, modul daxilindəki ifadə hər hansı nə qiymət alırsa alsın, həmişə burada müsbət qiymət çıxacaq. Bu zaman bu da həmişə mənfi 7-dən böyük olduğunu göstərir. Məsələn, buradan alınsa mənfi bu içəri, sadəcə içəri. Olsa mənfi 20, modulun içərisindən çıxdığına olacaq müsbət 20. Müsbət 20 də mənfi 7-dən böyükdür. Və yaxud da burada alınsa mənfi 3, mənfi 3 yenə müsbət 3 olacaq. Müsbət 3 də mənfi 7-dən böyükdür həmişə. Ya burada alınsa müsbət 3 içərisində. Moduldan çıxanda yenə müsbət 3 olur. Müsbət 3 də mənfi 7-dən hər zaman birisi ki böyükdür. Bu zaman olur bu. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. Yəni bütün həqiqi ədədləri ala bilər. Sonra keçək 9-cuya baxaq. 9-cudan. A-nın hansı qiymətlərində bərabərsizliyin həllər çoxluğu, eğer həqiqi ədədlər çoxluğu olar. Yazıram 9-cu. Denəlim, baxaq. A. Bu da bayaq yazdıqlarımıza uyğundur. Bizim verilən bərabərsizliyi yazaq. Modulda üstə gəlsin 1, böyükdür A, çıxılsın 2. Əgər R olmalıdır, yəni mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. Bu da nədir olur? Bayaq gördüyünüz kimi, bura mənfi olarsa, ancaq bura mənfi olarsa, bu bütün həqiqi qiymətləri ala bilər. Çünki moduldan çıxan istənilən qiymət mənfi ədəddən böyükdür. O zaman yazırıq A çıxılsın 2, böyük, A çıxılsın 2, bağışlayın, olmalıdır. Kiçik bərabərdir 0. Əgər 0 özü də olsa, 0-dan böyük müsbətlər olur. Yəni 0-dan böyüklər də ola bilər. Yazırıq A, kiçik bərabərdir 2. Deməli, A 2-yə bərabər və 2-dən kiçik qiymətlər. Alsa, bu bərabərsizliyin həlli, yəni x mənfi sonsuzluğa, müsbət sonsuzluğa qədər qədətlər, bütün qədətlər qiymətini ala bilər. B bəndinə baxaq. Burada nə cürdür? X çıxılsın 3. Böyükdür. A üstə gəlsin 1. Burada A üstə gəlsin 1. Yenə. Kiçikdir 0 olsa. Yəni mənfi olsa. A kiçikdir mənfi 1. Bu da A mənfi olsa bütün deməli bunun qiymətləri həqiqətlər çoxluğu olar. Yəni mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər. X o qiymətləri alır. Yəni bu X-in qiymətləridir. Sonra keçək 10-cuya. 10-cu tapşırıqlarda bərabərsizliyi iki qat bərabərsizliklər şəklində yazın və həll edin. Yaxşı. A bəndi. Bilmirəm bununla görürsüz yoxsa görünmür. Yaşılma yazılıqda. Yaxşı yazaq. X üstə gəlsin 8. Kiçikdir 5. Yazırıq. X üstə gəlsin 8. Kiçikdir 5. Böyükdür. Mənfi 5. Hər tərəfdən 8 çıxsaq. Qalacaq mənfi 3. Və bir də görsə. Aha, mənfi 3 və mənfi 13. Deməli, X mənfi 3-dən kiçiklər. Mənfi 13-dən böyüklər. Mənfi 13 və mənfi 3 aralığı. Sonra B bəndi 9 çıxılsın 2 böyükdür 21. Bunu yazıq 2 qat bərabərsizlik şəklində yazın deyir. Ona görə yazırıq. Əslində belə olacaq. 9 çıxılsın 2 böyükdür 21-dən və kiçikdir mənfi 21-dən. Aha, kiçikdir mənfi 21-dən. Belə. Hər tərəfə, hər tərəfdən 9 çıxsaq, mənfi 2 olacaq 12. Buradan da 9 çıxsaq olacaq mənfi 30. Düzdür. Mənfi 30. Sonra x-ə bölürük. Mənfi 1-ə vururuq hətta. İndi işarələr dəyişib, olacaq mənfi 12, burada olacaq 30. Deməli, x 30-dan
Böyükler mənfi 12-dən kiçiklər. Bu olacaq. Bərabərsiz, iki dəfə bərabərsizliyi şəklində göstərin və həll edin. Yazırıq bu zaman. Mənfi 12-ni qeyd edək. Mənfi 12-dən, deməli, kiçiklər. 30-dan böyüklər. Yazırıq mənfi sonsuzluqdan mənfi 12-yə qədər. 30-dan müsbət sonsuzluğa qədər. Sonra yazıq C bəndini. Modulda 10 çıxılsın 3 ikiz. Böyük bərabərdir 17. Böyük olduğu üçün yəni yazırıq 10 çıxılsın 3 ikiz. Böyük bərabərdir 17. Kiçik bərabərdir mənfi 17-dən. Hər tərəfdən 10 çıxsaq mənfi 3 ikiz. 7 və mənfi 27. Hər tərəfi bölə mənfi 3-ə. Bu zaman işarələrimiz də dəyişir. Olacaq 2-z, mənfi 3-də 7 və müsbət 9. İndi böyükdür. Modulda iki ifadə, yəni modul böyük bərabərdir 17 olduğu üçün biz burada birləşməsini götürürük. Bu zaman yazırıq. Alınır. Mənfi sonsuzluqdan bərabərsizliyi yaxşı ədə toxumda çəkək sizin üçün. Yaxşı olsun. Qeyd edək. Mənfi 3-də 7 və 9-u 9-dan kiçik, böyüklər deməli. Mənfi 3-də 7-dən kiçiklər. Yazıq mənfi sonsuzluqdan 3-də 7, mənfi 3-də 7-yə qədər və 9-dan müsbət sonsuzluğa qədər. Keçək. C-ni yazdıq. D bəndinə. Modulda 11 çıxılsın 2 qız. 13. Böyük bərabərdir 13 yazırıq. 11 çıxılsın 2 qız. Böyük bərabərdir 13-dən. Kiçik bərabərdir mənfi 13-dən. Sonra hər tərəfdən 11 çıxsaq mənfi 2 qız. Böyük bərabərdir 2, 11 çıxırıq və mənfi 24. Hər tərəfi 2-yə, mənfi 2-yə bölürük. Bu zaman işarələrdə dəyişirik. Mənfi 1 və 12. Mənfi 2-yə bölürük. Sonra yenə burada olur mənfi sonsuzluqdan mənfi 1-ə qədər və 12-dən müsbət sonsuzluğa qədər. Sonra Y bəndində yazaq. Y bəndində. Modulda küsüsə gəlsin 5. Kiçik bərabərdir 9. Yazıramı küsüsə gəlsin 5. Kiçik bərabərdir 9. Böyük bərabərdir mənfi 9. Hər tərəfdən 5 çıxsaq 4 və mənfi 14. 4 və mənfi 14. Deməli, burada bu modul 2 kiçikdir A olduğu üçün birləşməsini yox, onların kəsişməsini, belə deyim, kəsişməsini götürür. Mənfi 14 və 4 aralığı. Sonra yazaq F bəndini modulda 14 2 üstə gəlsin 10, kiçikdir 18. Yəni yazıram 14, 2 üstə gəlsin 10, kiçikdir 18, böyükdür mənfi 18. Hər tərəfdən 10 çıxsaq 14, 2, 8, mənfi 28. Hər tərəfi 14-də bölsək 2, 14-də 8 və mənfi 2. Bunu istəsək yazarıq. 7-də 4-də yaza bilərik. İxtisarını aparmaqla. Daha. Bir 18, 10. Hər tərəfdən 10 çıxdıq. Yazırıq. Kiçikdir 18 olduğu üçün. Yəni modul 2 kiçikdir A-dır.
olduğu için yazıq mənfi 2'dən 14'dən 8'ə. Yəni bu aralıq. Yazırıq 11-ci tapşırığı. Sürətə nəzarət qurğusu. Saatda 55 km sürətlə hərəkət edən avtomobilin sürətinin dəyişməsini 3 km bölünsün saat civarında tənzimləyir. Uyğun bərabərsizliyi yazıq. Sürəti olsun x. Sürət ya da x olmasın v ilə işarə edək sürət. Məsələn, sürəti v ilə işarə edək. Sonra deyir, saatdə 55, bölünür. Yazıq, x. Yazıq, v. Modulda v. Çıxılsın 55. Kiçik bərabərdir 3. Sonra bərabərsizliyi yazın deyil sadəcə olaraq. Yəni siz bundan kifayətlənməz cavabını belə yazmalısınız. Ancaq istəyərdim həll edək. Yazırıq V çıxılsın 55. Kiçik bərabərdir 3. Böyük bərabərdir mənfi 3 olur. Aha, sonra hər tərəfə 55 əlavə etsək. Olacaq 58 və 55 aralıqca olacaq 52. Ancaq uşaqlar, yəni çalışmanın cavabı, yəni bizdən istədiyi yer bura qədərdir ki, bərabərsizliyicə yazın bir. Uyğun bərabərsizliyi. Sonra keçək 12-ci tapşırığımıza baxaq. Sonuncu tapşırığa. 12-ci tapşırıqda deyir, verilən bərabərsizliklərdən hansının həlli yoxdur, hansının həlli var. Bunları göstərməli. İndi A bəndinə baxaq. A bəndində bərabərsizliyimiz belədir. M üstəgəlsin 4, kiçikdir, mənfi 2. Dediyimiz kimi, mənfi 2 olduğuna görə bunun həlli borçluluğu, yəni həlli yoxdur. Deməli, A bərabərsizliyin həlli yoxdur. Gecək B bərabərsizliyinə baxaq. Mənfi 2 çıxılsın 3, böyükdür, mənfi 4. Bu da 7-ci tapşırığın 3-cüsü kimi və məsələn 3-cü tapşırığın, yox, 2-ci tapşırığın J bəndi kimidir. Burada həl evdir. Yəni, mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər bunun izahını bayaq yazdıq. Baxaq C bəndinə. C bəndində modulda mənfi H üstə gəlsin 1,5. Kiçikdir 3. Ne yazıq? Bu eynən 8-ci tapşırığın 6-cı variantı kimidir? Aha, eynən ondandır. Evet, yox, biz yazıq. Kiçikdir 3 olduğu için yazıq. Mənfi H üstə gəlsin 1,5. Kiçikdir 3. Böyükdür mənfi 3. Yazıram mənfi H. Hər tərəfdən 1,5 çıxsaq qalacaq 1,5. Və mənfi 4,5. Hər tərəfi vururuq mənfi 1'ə. Bu haş olması üçün olacaq mənfi 1,5 və vururuq 4,5. Bu zamanda olur belə. Mənfi 1,5 4,5. Bucür. Bugünkü dərsimiz də bura qədər. Kanala abunə olmağı, videoları bəyənməyi və yəni sizin yaşda olan bu kiməsə lazımdırsa onları göndərməyi unutmayın. Hələlik.